Assalomu alaykum, hurmatli televizor ko'rguchilar. Assalomu alaykum, hurmatli televizor ko'rguchilar. Uyg'ur televiziyasining kundalik xabarlarini ko'rishingizni qarshi olamiz. Oldi bilan xabarlarimizning muhim mazmunlarini tanishtiramiz. Xitoy kommunist hokimiyati Ablajon Damullamga 25 yillik qamoq jazosi berdi. Uyg'ur elidagi noyilarda Xitoy yoki Xitoy tilli xizmatchi qabul qilish e'lonlari ko'paymoqda. Xitoyni o'z xalqining robotlashtirish bilan ayblagan davlat maslahatchisi vazifasidan olib tashlandi. Pokistonda portlash yuz berib 8 odam jinidan ayrildi. Tövendilik Xitoylar xabarlarımızdan təfsili məzmunlarda bolsun. Xitay kommunistlarının Şərq Türkistandakı irqi qırğınçılıq və zulüm sistemleri gündən günə eşiyətqan bugünkü gündə Xotan Qarqaş nahiyə çoğ cəmiyyətinin xatibi Ablajon Damullamğa 25 illik müddətli qamaq cəzası hökm qıldı. Ablajon Damullam Şərq Türkistan İslam Universitetinin birinci qərarlıq oquqçısı olub, oquş bitirgəndən kən Qarqaş nahiyəlik çoğ cəmiyyətinin xatibi olub işləb kəlgan. Şunun bilan birga Qarqaş nahiyəlik İslam cəmiyyətinin rəisli xizmətini işləb kəlibətqan. Yerlik hükümet Ablajon Damullamga əsəbilik idisi badigan böhtanni çaplash bilan birga 25 yillik müddətli qamaq cəzası berib icra qilgan. Bu münasibət bilan Şərq Türkistan İnformasyon Mərkəzinin rəisi Abdulil Qarqaş bayonot elan qilib, yer şarida ən əsəbiləşkən Xitay Kommunistik Partiyasi. Şundaq turib sening dini siyasətin boyunca imamlıq qılıbatqan, yeni bir tərəfdən cemaatke sening qanun fermallarını aktiv yetkizib kəbatqan bir dini zatni əsəbilik bilan qarlasan, bu öz qanununu özün dəpsən qılganlıq. Xiyonatkarlar, senle özün müşbeti siyaset elip varsan, uzunu kamay beşiğini yemey kamay sen dedi. Şarkı Türkistan'daki işlep çıkırış kuruluş bengten özünün tor uçur işhansı Xitay ülkelerden adam kubul kıldığalı kaqıda elan çıkargan. Cungu haber torunun haberde Şinjan bengten partikomunun tor uçur işhansı uçturuş çıkırıp, Xitay ülkelerden 5 nəfər muavin işxana başqarma dərəcəlik xadım qəbul qıldığanlığı jəkarlığan. Bunundan başqa yana Uyğurlar bir qədər zic ultraqlaşqan Çərçən nailik hökumət torbetidə Çərçəndiki tor uçu çəklik şirkəti və tibbi doğru şirkəti qatarlıq 4 orunğa adam qəbul qılış haqqında uqturuş verilgən. Bu uqturuşların bəzilərdə qəbul qılındığanlarga iniq qılıb Xitay millətindən qəbul qılındığanlığı yazılğan. Millət çəklimisi qoyulmaqanlarga qəbul qılındığan assanlıq millət namzatları dövlət dilini mükəmməl veliş kerek degen şart qoyulğan. Xitayni öz xalqini robotlashtirish bilan ayblagan davlat maslahatchisi vazifasidan olib tashlandi. Hukumat maslahatchisi Roger Sikroton islomga o'shmanlik qilish iqimi degan so'zdami musulmonlar tomonidan suiiste'mol qilinayotganligini ilgari surgan edi. Turkiya ovoz radiosi xabari. Angliyada islomga o'shmanlik qilish iqimi degan atalg'i qarshi chiqqan va Xitoylarning bir-birining ko'paytma nusxasi ekanligini aytgan hukumat maslahatchisi Roger Sikroton irqiy ayrimchi so'zlari sababidan vazifasidan olib tashlandi. Yer mülk və yerlik hökumətlər işləri ministerliyində məsləhətçilik vəzifəsini ötəb kəlibətqan Roger Sikroton, New Statesman jurnalı bilan ötküzgən söhbətdə İslamğa öşmənlik qılış iqimi degan atalğının çoğ məsələlərinin münazirə qılınışını tosıb qılış məqsədində müsəlmanlar tərəfindən icad qılıb elinğan bir təşviqat sözü ikənligini aytqan idi. Roger Sikroton hər bir Xitay fuqrasının əslində bir-birinin köpəytmə nusxası ikənligini ilgiri sürgən və Xitay hökumətini öz xalqını robotqa aylandırış biləmi ayıplığan idi. Sikroton yana Vengriyada bir Georgi Soros imperiyasi barlığını ilgiri sürüp, Vengriya baş ministeri Viktor Orban haqqıdı ki, o bir Yahudi düşmini degen sözlerini muhamaqatlaç söz deyip qaraydıqalıqını bildirgen idi. Angliya baş ministerliki münasibetlik kişilerinin meseleki qaytı qarab çıxıdıqalıqını ilan kıldı. İşçilar partisinin ilan kılınğan bayanatta, bundaq sözlerini işletken adamının məslahatçilik vazifesigi təyillenmesi gerekliğini talep kıldı. Bu bayanatdan keyin yer mülk və yerlik hökumətlər işləri ministerliyi qəbul qığılıb olmaydığan sözləri tüpəylidən vəzifəsindən elib taşlanğanlığını elan qıldı. Pakistanda çıxıdığan Davan gezitinin xəbər qılınışca, saxçı əməldari Abdurazaq Çima, Azar Gonci rayondaki bir bazar meydanlığı gəlgən partlaşda kəm digəndə 8 adam cinədən ayrılğanlığını bildirgən. Mezkur bombalıq hücumunun Şiha hazalarını zərbi obyekti qılğanlığı tilgi ilinğan Çima, yarlanğan köp sandiki adamın yıqın ətrafdiki doktorxanlarda balnısq ilinğanlığını əskertgən. İgənlişçə saxçılar ölgənlər sanının eşib getişinin əndiş qılmaqdışkən. Məhəlli taratqılar partlaşdı ölgən və yarlanğanlarının köp sallıqının bazardiki sodigar işgəlikini xəbər qıldı. Azırgıca heç qandaq bir tərəf hücumunun cevabkarlığını öz üstügə almadı. Xəbərlərimizdə köyünün Allah'a rəhmət. Görüşkücə aman bulunla. Hayır hoş. Allah kaman et.